Salam, hər vaxtınız xeyir olsun, dəyərli izləyicilər. Bu dəfə sizlər üçün tamamilə fərqli bir məsələdə müzakirə aparacaq. Mövcud vəziyyəti göstərməyə, imkanlardan necə yararlanmaq olar bu barədə danışacaq. Özümüzü fərdi formada necə inkişaf etdirə və cəmiyyətə hansı töhfələr verə bilərik? Bu sahədə əsas iş qeyri-hökumət təşkilatlarının üzərinə düşsə də, Azərbaycanda reallıqlar vəziyyətin ürəksan olmadığını göstərir. Bəs bu durumda nə etməli? Necə inkişafa doğru irəliləmək olar? Fərdi qaydada inkişaf etmək üçün nə etməliyik? İnsan fərdi qaydada inkişaf edə bilər, çünki bu insanın birbaşa özündən asılıdır. Beləliklə, həmin layihələr, o layihələrə qazanmış olan şəxslər, layihələr haqqında müzakirələr aparacaq. Avropa İttifaqının Şərq Tərəfdaşlığı Vətəndaş Cəmiyyəti Forumunun regional fəaliyyət layihələrinin bir hissəsi olan təqaüd proqramından və o proqramda iştirak etmiş şəxslərlə müzakirə aparacaq. Beləliklə, verilişimizin bu dəfəki qonaqlarını sizlərə təqdim edirəm. Jurnalist, aktivist İsmail Fətəliyev, sosial işçi Lamiyə Rzayeva Əhmədli və verilişimizin digər qonağı, aktivist xanım, təqaüd proqramının digər qalibi Ülviyə Babayeva. Xoş gördük sizləri. Hər vaxtınız xeyir, xoş gördük, xoş gördük. Hər birinizi salamlayıram, təşəkkür edirəm zaman ayırıb verilişimizə qatıldığınız üçün. Haqqında danışacağımız təqaüd proqramını da özündə ehtiva etdirən layihə haqqında video materialı izləyək, sonra müzakirələrimizə davam edək.
İsmail bəy, ilk olaraq sizdən başlayaq. Layihə haqqında bir qədər məlumat verərdiniz və gördüyünüz işlər haqqında danışardınız. Buyurun. Hər vaxtınız xeyir. Təşəkkür edirəm verilişə dəvət etdiyiniz üçün. Bu 2017-2021-ci ili əhatə edən Şərq Tərəfdaşlığı Vətəndaş Cəmiyyəti Fondunun regional fəaliyyət layihəsi 6 ölkə, 6 post-sovet ölkəsi, Cənubi Qafqazdan olan Azərbaycan, Ermənistan, Gürcüstan və Ukrayna, Moldova və Rusiyadan olan qeyri-hökumət təşkilatlarının, vətəndaş cəmiyyəti təşkilatlarının, ümumiyyətlə fəalların özünə birləşdirən, öz ideyalarını reallaşdırmağa imkan yaradan bir layihə idi. Bu layihə özü 6 layihənin özünün əsas 6 fəaliyyət istiqaməti var idi. Onlardan ilk fəaliyyət istiqaməti video rolikdə gördüyünüz kimi tədqiqatın aparılması idi. Yəni hər bu 6 ölkədən müxtəlif sahələr üzrə tədqiqatlar aparılırdı. Məsəl üçün Azərbaycanda Azərbaycan ait tədqiqatlar feminist qrupların gender bərabər imkanlarının qiymətləndirilməsinə aid idi. Digər tədqiqat isə həmkarlar ittifaqları və peşəkar assosiasiyaları mövzusunda idi və hər ölkə üzrə milli müqayisəli hesabatlar hazırlanırdı. Digər fəaliyyət istiqaməti vətəndaş cəmiyyətinə aid təlim və kurslar idi. Bu təlim kurslar vasitəsilə vətəndaş cəmiyyəti təşkilatları və qruplar rəqəmsal transformasiya, daha yaxşı kommunikasiya, strateji liderlik və bu kimi istiqamətlərdə lazımi bilik, bacarıqlar, kompetensiyalar toplayırdılar. 100-ə yaxın webinarlar keçirilirdi, video mühazirələr, onlayn kurslar. Ümumilikdə videoda da gördüyünüz kimi 6000 iştirakçı oldu bu kurslarda. 20.000 izləyici və 250-dən çox qeyri-hökumət təşkilatları nümayəndələri mentorlarla bir yerdə işlədilər. Nəhayət, digər üçüncü hərəkət istiqaməti vətəndaş iştirakçılığı artırılmasını istiqamətləndirilmiş hakaton və rəqəmsal alətlərdir. Hakaton deyəndə nə nəzərdə tutulurdu? Məsəl üçün, hər bu 6 ölkədən İKT sahəsində öz ideyasını irəli sürən bir vətəndaş cəmiyyəti fəalı və yaxud QHT üzvü bu yığıncaqda iştirak edirdi. Həm yığıncaqda İKT sahəsində ekspert olan mütəxəssislər ona mentor dəstək verirdilər və sonda ən yaxşı layihələr seçilib o maliyyələşdirilirdi və onun İKT ideyası reallaşdırılırdı. İKT ideyası deyəndə nəzərdə tutulur? Bu ola bilərdi web sayt və yaxud mobil tətbiq. Bu kimi məhsul. Dördüncü istiqamət, fəaliyyət istiqaməti bu gənc vətəndaş cəmiyyəti fəalları və liderlərə istiqamətlənmiş təqaüd proqramıdır. Biz gəlmişim, özümüz, üçümüz də burada iştirak edirik. Biz həmin o təqaüd proqramının iştirakçılarıyıq. Gənc fəallar yaşadıqları icmalarda o icmaların inkişafına tövbə vermək üçün öz ideyalarını irəli sürürlər və nəticə etibarilə onlara həmən bu layihə çərçivəsində bunu etmək üçün maliyyə ayrılır. Ümumilikdə 406 ölkədən bu 4 il ərzində 400-dən çox fəal müraciət etmişdi bu qrant əldə etmək üçün və ancaq 80 nəfər bu qrant üçün seçildi. Azərbaycandan yeri gəlmişkən 7 nəfər bu təqaüd proqramı iştirakçısı idi. Hər iştirakçıya öz layihəsi yerinə yetirmək üçün 5000 avroya da vəsait ayrılırdı. Hansı sahələr üzrə bu layihələri icra etmək olardı bu 6 ölkələrdə? Sahələr bunlar idi. İnsan haqları, sosial sahibkarlıq, təhsil və gənclər, mədəniyyət, idman, səhiyyə, inklüziya, ətraf mühit və vətəndaş iştirakçılığı. Digər fəaliyyət istiqaməti bu böyük layihə çərçivəsində vətəndaş cəmiyyəti təşkilatlarının müsbət rolunu təbliğ edən kampaniyaları. Mən də həmin o kampaniyanın bir üzvü idim. Nə mənada? Mən Azərbaycan üzrə yerli korrespondent qismində çalışırdım və Azərbaycanda fəaliyyət göstərən istər qeyri-hökumət təşkilatları, istər vətəndaş fəalların gördüyü işlər, gündəlik güzəranları barədə məqalələr hazırlayıb yazırdım və mən sizə deyim, bu müddət ərzində xeyli
maraqlı insanlarla rastlaşdım, görüşdüm. Bu həm əlilliyi olan şəxslərin inklüziv teatrı, digər tərəfdən müxtəlif interaktiv platformalar yaradan gənclər, sosial sahibkarlıq üzrə sosial sahibkarlıq mövzusunu gündəmdə saxlayan QHT-lər və velo hərəkatının, velosped hərəkatının inkişafına çalışan, ona töhfə verməyə çalışan gənclər, yəni müxtəlif sahələr üzrə qeyri-hökumət təşkilatların nümayəndələri, gənc fəallarla görüşdüm, onlar barədə məqalələr hazırlayırdım. Nəhayət 6-cı, sonuncu fəaliyyət istiqaməti vətəndaş cəmiyyəti ilə təmasda vətəndaş cəmiyyətlərin dəstək olunması. Bunlar nə idi? Bu, 6 ölkədən olan gənc fəalların, QHT nümayəndələrin bir yerə yığaraq istər həmin bu ölkələrdə, bu 6 ölkədə istər Avropanın digər ölkələrini bir yerə gətirərək həmin Avropa ölkələrinin digər QHT üzvləri ilə görüşdürmək, gələcək əməkdaşlığına bir növrəsini qoymaq və bu kimi tədbirlər keçirmək idi. Ümumilikdə 300-dən çox vətəndaş cəmiyyət təmsilçisi 22 offline-də, indi artıq 20-ci ildə düzdür, bu daha çox online formatına keçdi, məlum hadisələrə görə. Amma 2020-ci ildən əvvəl bu offline, yəni üzbə-üz görüşlər keçirilirdi və bundan əlavə 40-dan çox ekspertlərin, yəni ekspertlərin təşkil etdiyi 40-dan çox tədbir də təşkil edildi və o tədbirlərdə iştirak etmək imkanı əldə etdilər gənc fəallar. Lamiyyə xanım, layihə haqqında məlumat verərdiniz. Layihə hansı müddətə icra olundu və hansı işlər görüldü? Deməli, mənim layihəm medianın sosial məsələlərlə bağlı maarifləndirilməsinə həsr olunmuşdu. Layihənin ideyası yaranmasından bir balaca danışmaq istəyərdim. Mən təqaüd proqramına başvurmamışdım bir müddət öncə. Biz bir qrup sosial işçi ilə belə deyək, məişət zorakılığı qurbanlarına kömək edən bir xidmətdə çalışırdıq və biz medianı araşdırdıqca bir neçə keys gördük ki, orada intihar etmiş şəxslərin və yaxud da intihara cəhd etmiş şəxslərin, məişət zorakılığı qurbanlarının, hətta insan alveri keyslərinin qurbanlarının haqqında yazılan belə deyək, məqalələrdə həmin şəxslərin, yəni qurbanların konfidensiallığı, məxfiliyi qorunmamışdı. Hətta adları, soyadları şərti olaraq bildirilsə belə, tutaq ki, belə bir xəbər var idi ki, Gədəbəyin filan kəndində filan məktəbin 8-ci sinif şagirdi. O 8-ci sinifdə nə qədər şagird ola bilərdi? Yəni məxfilik tam qorunmamışdı. Və bu insanın əsas hüquqlarından biridir. Və biz sonradan oradan yola çıxıb bir sıra media belə deyək, qəzetləri, onlayn saytları araşdıranda gördük ki, əslində belə bir tendensiya var. Bu məxfilik prinsipi ümumiyyətlə insanlara sosial problemlər haqqında yazarkən insan hüquqlarını birinci belə deyək də yerdə saxlamaq həmişə də qorunmur. Çoxlu qınaq hiss olunur məqalələrdə və yaxud xəbərlərdə. Ona görə biz qərara gəldik ki, belə bir ideya formalaşdıraq, belə bir layihə formalaşdıraq. Təqaüd proqramı da lap yerində bizə rast gəldi və bu layihə ilə təqaüd proqramına müraciət elədim mən. Çox şadam ki, qəbul oldum. Biz layihə müddətində, deməli 2018-ci ilin iyunundan sentyabrına qədər davam edirdi layihə. Layihə müddətində jurnalistlər və jurnalistika fakültəsində dərs deyən, yəni təhsil verənlərə təlimlər həyata keçirdik. Həmin təlimlərdə biz ümumi etik qaydalar, insan hüquqlarından bağlı məlumatlar verirdik ki, nəyi qorumalıyıq biz həmin xəbərləri hazırlayanda, o şəxslərdən müsahibələr götürəndə. Və daha sonra bizim, belə deyək də, digər bir məqsədimiz də ekspertlərlə, xidmət göstərənlərlə, belə deyək də, sosial problemlərlə, işləyən şəxslərlə media arasında körpü yaratmaq idi. Yenə başqa bir, biz ideyanı formalaşdırarkən başqa bir tendensiya ilə qarşılaşmışdıq ki, ekspert olmayan şəxsləri
şəxslərin dəvət olunması, belə deyək, müəyyən sosial problemlərlə bağlı verilişlərə çox normal bir hal kimi qəbul olunur. Yəni, hər hansı bir müğənni asanlıqla boşanma kimi ciddi bir sosial problemdən, məsələdən danışa bilər və yaxud ekspert rəyi bildirə bilər. Araşdırma nəticəsində biz belə qənaətə gəldik ki, əslində çox media nümayəndələrinin ekspertlərlə əlaqəsi yoxdur. Ya onları tapmaqda çətinlik çəkirlər, ya da ümumiyyətlə bilmirlər ki, necə onları axtarmaq lazım. Ona görə dəyirmi masa müzakirələri təşkil elədik. Dəyirmi masa, 3 dəyirmi masa müzakirəmiz olmuşdu bizim ümumilikdə 30-dan çox vətəndaş cəmiyyəti təşkilatından və qurumdan, sosial məsələlərlə işləyən qurumlardan bizdə nümayəndələr vardı. Eləcə də həm təlimdə iştirak edən jurnalistlər, həm də digər iştirak etməyən, başqa belə deyək, media vasitələrində işləyən jurnalistlər ora dəvət olmuşdular. Belə. Və onlar müəyyən sosial məsələləri necə işıqlandırmaq lazım olduğu, ekspertlərə necə çıxış əldə edə biləcəkləri haqqında müzakirələr apardılar, həmin dəyirmi masa müzakirələri vaxtı. Haqlı Slamiyə xanım, əksər jurnalistlər ekspertlərlə əlaqə saxlamaqda müxtəlif çətinliklər çəkirlər. Bu çətinliklər isə müxtəlif səbəbləri var, fərqli səbəblərdən yana olur bunlar. Ekspertlər özləri də jurnalistlər təmasdan qaçırlar və yaxud jurnalistlərə zaman ayırmırlar. Həmçinin rəsmi qurumların təmsilçiləri də çox vaxt məlumat verməkdən imtina edirlər və yaxud belə yüngül formada desək, yayınırlar. Siz boşanma məsələsinə toxundunuz az əvvəl. Bəzən efirlərdə bu məsələni müzakirə etmək üçün ekspert qismində boşanmış olan bir müğənnini dəvət edirlər və ekspert kimi həmin insanın fikrini alırlar. Lamiyyə xanım, sizin layihədə daha çox regiondan yoxsa şəhərdən jurnalistlər iştirak edirdi? Bəli, biz bütün tədbirlərimizi Bakıda həyata keçirtmişdik və iştirak edən jurnalistlərdən cəmi biri Gəncə şəhərində yaşayırdı. Digərləri, qalan bütün layihə iştirakçıları hamısı Bakı şəhərində idi. Əslində bu layihə ümumiyyətlə ideyanı belə deyək də yoxlamaq məqsədi ilə icra olunub ki, görək ümumiyyətlə alınır bu yanaşma ilə, jurnalistlərin yanaşmaq olarmı və hətta belə maneələrlə rastlaşırdıq ki, hətta təlimdə iştirak edənlər belə çox böyük etirazla qarşılayırlar ki, yəni siz bunları bizə öyrətməli deyilsiniz, biz bunları artıq bilirik. Halbuki yəni, analiz eləyəndə, yəni müraciət edən bütün iştirakçıların biz yazılarını, hazırladıqları xəbərləri əvvəlcədən oxumuşduq. Bilirdik ki, iştirakçılar əslində ehtiyaca uyğun seçiliblər. Amma təkcə Bakını seçməyimizin məqsədi, belə deyək də, həm özümüzün yanaşmamızı yoxlamaq idi ki, görək biz eləyə bilirikmi bunu. Ümumiyyətlə, düz yolumu seçmişik jurnalistlərlə işləmək üçün, onları vətəndaş cəmiyyəti ilə və ekspertlərlə əlaqələndirmək üçün. Həm də başqa, belə deyək də, o texniki məsələsi də var ki, layihənin büdcəsinin, vaxtın belə imkan vermədiyi hallar da ola bilər regionlarda, regionlara çıxa bilməməyinin. Amma ümumiyyətlə nəticədən biz komanda olaraq çox razı qalmışdıq, şəxsən mən də. Və əminəm ki, biz gələcəkdə bunu bütün ölkə üzrə, yəni lazım resursları tapanda bütün ölkə üzrə layihəni həyata keçirdə biləcəyik yenidən. Bəs ümumiyyətlə layihə çərçivəsində nə qədər insan iştirak edib? Təlimlərdə 25 jurnalist və jurnalistikada dərs deyən şəxs iştirak edirdi. Amma ümumilikdə dəyirmi masaları da nəzərə alsaq, ümumilikdə 100-ə yaxın benefisiar oldu layihədən. Layihədən əvvəl və layihədən sonra jurnalistlərin hazırladığı materiallar arasında nə kimi fərqlər var? Sizin layihədə iştirak etmiş olan jurnalistlərdən gedir təbii ki, söhbət. Hə, biz sonradan analiz, təhlil eləmişdik onların yazılarını da. Çox təəssüflə qeyd etməliyəm ki, bir neçə jurnalistin yazısında heç bir fərq hiss eləmədik. Ola bilər ki, bizim də bəzi, necə deyim, çatışmazlıqlarımız var idi təlimdə, ümumiyyətlə layihə müddətindəki effektiv olmamışdı bizim öyrətmək deməyim, yəni çatdırmaq istədiyimiz məlumatlar. Amma ümumiyyətlə böyük əksəriyyətində çox böyük irəliləyiş hiss olunurdu. Bir də onu qeyd edeyim ki, nəyə görə biz jurnalistika
fakültəsində dərs deyən müəllimləri də seçməyə qərar vermişdik. Belə deyək də, o müəllimlərin demək olar ki, çoxsu heç bir media outletində, media vasitəsində işləmirdi. Amma biz fikirləşdik ki, onların olması gələcəkdə məlumatların daha sürətlə yayılması və belə deyək də, bilvasitə dolayısı benefisiarların daha çox olmasına gətirib çıxaracaq. Yəni, dərs deyən bir pedaqoqun yanaşmasını dəyişmək, onun bütün tələbələrinin yanaşmasını dəyişməyə gətirib çıxara bilərdi. Ona görə onları seçmişdik və elə onların öz yanaşmalarının dəyişməsini yoxlamaqla bağlı heç bir indikatorumuz yox idi, nə də belə deyək də, elə bir şəraitimiz, resursumuz da yox idi ki, gedib universitetdə müşahidə edək onların keçdikləri mühazirələri. Amma jurnalistlərinkini müşahidə edə bildik. Hətta bəzilərini mən hələ də izləyirəm, o iştirak edən jurnalistləri. Belə, ümid edirəm, sualınıza cavab verdim. Maraqlıdır. Televiziya, radio, sayt, internet media daha çox hansında çalışanlara üstünlük vermişdiniz? Hər biri var idi iştirakçılar arasında, amma biz saytlardan, belə deyək, saytlarda işləyən jurnalistlərə üstünlük vermişdik. Əslən, təlimlərə seçim, belə deyək də, müraciət yoluyla idi. Biz bir-bir axtarmamışdıq iştirakçıları, müraciətlər əsasında seçmişdik. Amma saytlar, daha çox problemi saytlarda gördüyümüz üçün saytlarda işləyən jurnalistlərə üstünlük vermişdik. Ülvi xanım, siz də təqaüd proqramı iştirakçısınız. Bəli, 2019-cu il məzunuyam mən də Şərq tərəfdaşlarının təqaüd proqramı çərçivəsində. Layihəniz haqqında bizi məlumatlandırardı, zəhmət olmasın. Tamam, təşəkkür edirəm ilk öncə verilişə dəvət elədiyinizə görə. Belə deyim, mən Bərdədə doğub böyümüşəm. Bərdənin ucqar kəndlərindən birində desək daha doğru olar. Və doğub böyüdüyüm, ümumiyyətlə, yerdən gördüklərimi nəzərə alsaq, qadın məsələsi, qadın belə deyim, problemi mənim üçün çox aktualdır. Yəni, qadınların o hüquqlarının pozulması, fiziki və ya psixoloji zorakılığa məruz qalması, bu kimi məsələlər məndə həmişə aktual olub və mən uşaqlıqdan belə bir qərara gəlmişəm ki, böyüyəndə də öz bölgəmdə, yəni Bərdədə qadınların səsi olacaq. Yəni onların problemlərini həmişə çatdıracam ki, onlar problemlər həll olunsun qismən də olsa. Təsadüfən internetdə belə gəzişdiyim sırada Şərq tərəfdaşlarının bu elanı qarşıma çıxdı və mən qərarı aldım ki, bu elanı dəyərləndirim. Həm bu mənim öz şəxsi inkişafım üçün önəmli idi, həm də ən azından kiçik də olsa regionda olan qızların, qadınların belə deyək də, öz inkişaflarına, şəxsi inkişaflarına tövbə vermiş olacaqdım. Və layihəmi yazdım, seçildim, çox sevindim seçildiyimə də. Çünki Azərbaycandan, ümumi Azərbaycan üzrə seçilənlər arasında 2 nəfərdən biri idim. May ayından etibarən artıq başladıq layihəmizi icra etməyə Bərdədə, hansı ki bu layihə çərçivəsində Bərdənin müxtəlif kəndlərindən və şəhərin özündən 15 nəfər qadın, qızlar cəlb olunmuşdu layihəmizə. Layihəmizə kifayət qədər maraq var idi, amma biz onların yazdıqları, belə deyək, motivasiya məktublarına əsasən çalışırdıq ki, seçək. Eyni zamanda layihəmizdə bir nəfər də çox aktiv xanım, aktiv dediyim, aktiv olacağına ümid elədiyim bir xanım var idi. Onu da dəvət elədik, hansı ki Bərdənin qonşu rayonlarından biri idi. 15 nəfər iştirakçımız oldu. Və biz bu iştirakçılarımıza peşəkar təlimçilər tərəfindən təlimlər keçdik Bərdə şəhərində bir ofisdə. Təlimlərdə də ən çox nələr idi? Belə deyək, gender haqqındaydı, emosional zəkaydı, hansı ki, belə deyək, bu qadınların özlərini inkişaf edir, şəxsi inkişaflarına tövbə verə biləcək mövzular idi. Layihən, belə deyək, təlimlərin sonunda isə xanımlarımız özləri, öz layihələrini icra eləməli idilər. Belə də oldu, kiçik qruplara bölündülər və hər qrup özünün bir layihəsini yazdı, Bərdədə layihələrini icra elədilər. Və çox da maraqlı alındı, onu da deyim ki, artıq belə deyək, biz onların şəxsi inkişafına tövbə verirdiksə, onlar da artıq digər öz icmalarında kimlərin inkişafına tövbə verirdi və bu bizi çox sevindirirdi.
İndi belə deyim, həmin layihənin iştirakçıları, təbii ki hamısı yox, hamısını demək mümkün deyil, çünki heç bir layihədə 100% nəticə alınmır. Xanımlarımızın çoxu öz layihələrini icra edirlər, öz icmalarında kifayət qədər aktivdirlər və hər dəfə onları da belə deyim, aktivliyini görəndə, hər dəfə mənim özümü də dəvət eləyəndə onların öz proqramlarını, bu məni həssi sevindirir ki, nə yaxşı ki, bu layihəni icra eləmişik. Həmin xanımlar indi regionlarda hansı layihələri icra edirlər? Belə deyim, müxtəlifdir, mövzular müxtəlifdir. Misal üçün, onların arasında qızların təhsili ilə bağlıdır, layihə icra edən var. Qızlarla ataları arasında belə deyək, münasibətlərin qurması, daha doğrusu ataların qızlara təhsili məsələsində dəstək olması mövzusunda layihə icra edən var. Əksəriyyəti qadınlarla bağlı idi layihənin, doğrudur. Amma eyni zamanda məktəbli uşaqların belə desək, dünya görüşünün artırılması istiqamətində də layihə icra edənlərimiz oldu. Bundan əlavə idmanla bağlı layihə icra edənlər oldu. Yəni müxtəlif istiqamətli idi. Onu da deyim ki, məsələn, biz mən özüm layihədə qeyd eləyəndə ki, bəs follow-up-ını necə görürsünüz? Orada da bu məsələlərdən başqa, yəni öz layihələrini icra eləmək, öz icmalarında aktiv olmaq məsələsindən başqa, eyni zamanda biz orada qeyd eləmişdik ki, ildə ən az 2 dəfə biz bir araya gələcəyik və müzakirə eləyəcəyik ki, nələr edirik, nələr eləyə bilərik region üçün. Mən deyərdim ki, o artıq ildə 2 dəfə olmur, tez-tez baş verir. Online və ya offline bir şəkildə biz görüşürük. Müzakirələr aparıq, nələr eləyə bilərik. Mən deyim ki, çox səmimi dostluq yaranıb həmin iştirakçılarımızdan bəziləri ilə, hardasa 7-8 nəfər iştirakçımızla və davamlı olaraq da görüşürük, müzakirələr eləyirik, fikir mübadiləsi aparırıq. Sizin layihədə iştirak edənlər ancaq Bərdə rayonundan olanlar idilər, yoxsa digər rayonlardan qatılanlar da var idi? Əslində ilkin olaraq biz sadəcə Bərdəni nəzərdə tutmuşduq, amma belə deyim, sonrakı iştirakçıların motivasiya məktubları nəzərdən keçirdikdən sonra bir nəfər biz qonşu rayonlardan birindən iştirakçı qəbul elədik ki, o bu gün də çox-çox aktivdir və kifayət qədər öz üzərində işləməyə bilən insandır, xanımdır. O da kənd yerindən idi, amma digər rayonun kəndindən idi. Layihələrə qatılan xanımlar ancaq qadınlarla bağlı layihələrin iştirakında indi cəlb ediliblər. Deyərdim ki, bəli, əksəriyyəti elədir, amma misal üçün xanımlarımızdan biri, belə deyək, Qarabağla bağlı, yəni Qarabağ münaqişəsi ilə bağlı bir layihədə işçidir, artıq işə qəbul olunur. Orada, belə desək, tam xanımlar sayında konfliktologiya sayəsindədir. Yəni, amma əksəriyyəti bəli qadınlarla bağlı olan layihələrdir. Ülviyyə xanım, layihənizdə nə qədər insan faydalanıbdır? Mən ümumi belə deyim, bizdə təlimlərin sonunda iştirakçılarımız qruplara bölündü, kiçik qruplara və öz kiçik layihələrini icra elədilər. Bu layihələrdən ikisi, misal üçün, idmanla bağlı idi, hansı ki, məcburi köçkün məktəbində voleybol və futbol meydançasının təşkil idi, hansı ki, yox idi. Bu da uşaqlar üçün çox önəmlidir. O təşkili ilə bağlı idi. Orada da, belə desək də, mən məktəbin tam sayını deyə bilməsəm də, amma ən azından orada gələcəkdə oxuyacaq tələbələr üçün böyük bir imkan idi ki, onların artıq futbol və voleybol meydançaları var. Sonra digər bir məcburi köçkün məktəbində ekologiya ilə, ekoloji təmizliklə bağlı bir layihə həyata keçirildi və həmin məktəbin həyətində belə deyək də, məişət tullantıları olan böyük bir yer var idi. Biz onunla bağlı da həmin elə o məktəbdəki nümayəndələrlə, yəni icmanın nümayəndələri ilə biz iştirakçımız birlikdə ekologiya müraciət eləmişdilər. Misal üçün ki, belə bir problem var və aradan qaldırasın. Belə deyək, əvvələr, misal üçün, kimsə o vecini almırdısa o oradakı ekoloji vəziyyəti, amma artıq bizim təlimlərdən sonra artıq insanların özləri başladılar, belə deyək də,
duyarlı olmağa və harasa müraciət etməyə. Təşəbbüskarlığı insanlar özləri başlar etməyə. Bəli, bəli. Artıq təşəbbüs insanların özündən gəlirdi. Belə desək, tam rəqəm deyə bilmərəm təbii ki, çünki bu, belə deyək də, limitli bir şey deyildi ki, hə, imin o, xüsusilə bu layihədən bu qədər insan nailiyyət əldə edəcək və ya bu qədər insan faydalanacaq. Ona görə, belə desək, tam rəqəm deyə bilmirəm, təəssüf ki, bu məsələdə. İsmail bəy, siz nə vaxtdan təqaüd proqramının iştirakçısı olmuşsunuz? Layihəniz haqqında ətraflı məlumat verərdiniz. Nə qədər iştirakçı olub, nə qədər insan faydalanıb, hansı regionlara əhatə edib sizin layihəniz? Mənim təqaüd proqramına qoşulmağım, ümumiyyətlə seçilməyim və ümumiyyətlə bu layihə barədə xəbər tutmağım çox maraqlı bir əhvalatla bağlıdır. İş ondadır ki, mən 2018-ci ilin fevralında bir həmkarımdan bir təklif aldım. Həmkarım Ukrayna paytaxtı Kiyev şəhərində həmən bu layihə çərçivəsində həyata keçirilən 2 günlük bir tədbirə qoşulmalı idi. Lakin onda anası bir səbəbə görə alınmadı və o mənə təklif etdi buna qoşulub. Mən məmnuniyyətlə razılıq verdim və getdim Kiyevə. Həmin o tədbirdə mənim işimin adı Azərbaycandan olan təqaüd proqramının iştirakçısına bir növ media dəstək təşkil etmək idi. Onun gördüyü işlər barədə məlumat vermək, məqalələr hazırlamaq istər Kiyevin özündə, istər artıq Bakıya qayıdarkən. Və bunu edərkən mən özüm bir növ belə ilhamlandım və fikirləşdim, niyə də öz layihəmi irəli sürməyim, amma həmin 2018-ci ildə bunu etmədim. İş ondadır ki, 2018-ci ilin sonunda mən gender bərabərliyi mövzusunda böyük bir video material hazırladım. Bölgələrin getdiyi bir 4 bölgəni gəzdi, sonra Bakı ətrafı kəndlərdə gender zorakılığa məruz qalmış xanımdan tutmuş uğurlu hekayəsi olan xanıma dək biz müsahibələr aldıq, hökumət və qeyri-hökumət təşkilatlarla danışdıq və orada bir xanımla müsahibə alarkən xanım bir belə kəlmə işlətdi. Mən Səbrabadda olarkən xanım yeri gəlmişkən orta yaşlı bir fermer idi, çox uğurlu bir fermer idi. Xanım dedi ki, nə yaxşı olardı ki, belə bir imkanlar olardı bizim cəbhə bölgəsində yaşayan məcburi köçkün icmalarına olan xanımlar üçün. Çünki onlar daha çətin vəziyyətdə yaşayırlar. Bu ideya bir növ mənimdə qaldı və bu ideya ətrafında öz müraciətmə etdim bu layihəyə və nəticədə layihəm təsdiqləndi və bu ideyanı reallaşdırmağa imkan yarandı məndə. Və mən qoşuldum bu layihəyə artıq təqaüd proqramının iştirakçısı olaraq 2019-cu ildə. Bizim layihə ümumilikdə yarım il çəkdi uzunluğu. Biz 60-a dək, ilk olaraq planlaşdırdıq 60-a dək orta yaşlı xanımla görüşək 3 bölgədən, Bərdə, Tərtər və Ağdamdan. 60-a dək xanımla görüşək və onlara istər mikromaliyyə, marketing və ümumiyyətlə öz sahibkarlıq fəaliyyətlə məşğul olmaq üçün, xırda biznes fəaliyyətlə məşğul olmaq üçün ilkin o bilik və bacarıqları aşılamaq. Bunun üçün qərara gəlib təlif tədris proqramları keçirək və bu 3 bölgədə bunu etməyə qərara gəldik. Ümumilikdə 60-a dək xanım, amma biz çox şadıq ki, nəticədə 60-dan çox, hətta mən sizə deyərdim, 80-ə dək xanım bu tədbirə qoşuldu və bu böyük marağa səbəb oldu. Xanımlara əsasən hansı sahədə maarifləndirmə işləri görülüb? Layihənin əsas məqsədi təkcə bilik və bacarıqları aşılamaqdan da başqa uğurlu qadın obrazını bir növ təbliğ etmək, xanımların öz yaşadıqları icmalarda, bölgədə sosial və iqtisadi iştirakçılığın vacib olduğunu nümayiş etdirmək və müvafiq istər dövlət, istər də qeyri-dövlət qurumlarla bir növ əlaqə yaratmaq. Bu əsas məqsədlərimizdən idi. Digər məqsədlər arasında yerli, regional qadınların sahibkarlıqla məşğul olan qadınların birliyi ilə hələ bir növ əlaqə yaratmaq idi və dediyim kimi uğurlu, asılı qadın stereotipinə qırmağa, yəni bu stereotipi qırmağa tövbə vermək və uğurlu qadın obrazını təbliğ etmək idi. Birlik bacarıqları gəldiyində əsas birlik və bacarıqla dediyim kimi təkcə, yəni əsas məqsəd
mikro maliyyə dəstəyi almaq üçün hara müraciət etməyi, bunu necə etməyi, bunu hansı nəyi doldurmağa, necə etməyə, bundan başqa yaratdığı hansı bir məhsulu onu cəlb edici olması üçün, bunun alınması üçün nə etmək lazımdır? Yəni bu kimi məlumatlar verilir. Layihə yekununa yekunda mən belə deyə bilərəm, ondan azmış kimi ki çox adam iştirak elədi biz planlaşdırımızda. Ondan başqa bir neçə xanımımız sahibkarlıq fəaliyyətinə məşğul olmağa qərar verdi. Sonra həmin ilin sonu səhv etmirəmsə, Bərdədə səhv etmirəmsə, yarmark hazırlanırdı. Bir neçə xanım orada iştirak etməyə qərar verdi. Bu da bir növ biz bu bizim bu təlim tədris kursunda iştirak bir növ tövbə oldu ki, bu xanımlar iştirak etsinlər, utanmasınlar və öz əlləri ilə yaratdıqları nəsə bir məhsulu çıxartsınlar. İsmail bəy, sizin layihədə veloturlar da var. Bu turlar haqqında məlumat verməyinizi xahiş edirəm. Bəli, təşəkkür edirəm. Yer gəlmişkən bundan qabaqki suala qayıdanda deyim ki, biz həmçinin hətta bir beynəlxalq mikromaliyyə institutun öz yerli ofislərinin birini də sonra Bərdədə açdı. Mən əlbəttə demirəm ki, sırf rəhbər olduğum layihəyə görə onu açdırdılar, amma mən istəyirəm ki, məhz o fakt ki, oradakı xanımlar ki, mikromaliyyə müraciət etmək istəyirdi, lakin imkan yox idi bunu etməyə, çünki belə bir imkanlar, yəni belə bir təşkilat və ya yerli ofis yox idi, artıq bu zərurət özünü göstərdi və bundan sonra orada bu ofisin açılması göstərdi ki, biz düz istiqamətdə idi ki, bu barədə bir layihə etdik. O ki, qaldı velosipedlə bağlı icra etdiyim layihə, hazırda da icra etdiyim layihəyə. Dediyim kimi, mən təqaüd proqramından da başqa layihənin həyata keçirdiyi kampaniyalarda iştirak edirdim və Azərbaycandakı vətəndaş cəmiyyəti fəalları, QHT üzvləri ilə bağlı müxtəlif məqalələr hazırladım. Onlardan biri də velosipedçilərlə bağlı idi. Gənc velosiped həvəskarları kim bu hərəkatı təbliğ edir. Misal üçün, bir həmkarımız var idi ki, YouTube kanalı açmışdı və çalışırdı orada velosipedlə bağlı müxtəlif maraqlı videolar hazırlasın, istər sürməklə bağlı, istər yol qaydalarla bağlı və onlarla bağlı məqalə hazırlandıqdan sonra açığı özüm velosiped sürmək həvəsinə düşdüm və bunu edəndən sonra bir iki ay sürəndə gördüm ki, həqiqətən təhlükəlidir sürməyə. Nə məna təhlükəlidir? Yəni, elementar yollar yoxdur ki, velosiped zolaqları. Orada velosipedçi sürərkən özünü təhlükəsizlikdə hiss etsin və qərara gəldim, niyə də bu barədə bir layihə etməyim və həmkarlarla mütləşərək yenə də böyük bir layihənin dəstəyi ilə bir layihəmizin icrasına başladıq. Söhbət nədən gedir? Biz qərara gəldik, Bakı şəhərinin interaktiv velosiped yollarını xəritəsini hazırlamağa. Əlbəttə, bu yollar yoxdur. Bu yollar bir növ məsul şəxslərin, məsul qurumların, yol çəkməsinə cavabdeh olan qurumların nümayəndələrin verdiyi açıqlamalarda harada bu yollar ola bilər və yaxud olacaq və o məlumat əsasında biz qərara gəldik xəritənin üzərində bu barədə bir interaktiv xəritə yaratmağa və bundan da başqa istər gənc velosipedçilər, istər təqaüdçü velosipedçilər və yaxud ailəli velosipedçilərin fərqi yoxdur. Onlar barədə bir növ məlumatlığı artırmaq üçün onlarla bağlı bir video əhvalatlar, onların video əhvalatlarını hazırlayıb bu saytda yerləşdirməyə. Bu xəritənin özəlliyi nədən ibarət idi? Bu xəritənin əsas özəlliyi o idi ki, orada olan yollar təkcə məsul qrup sayılan Bakı Nəqliyyat Agentliyin gələcəkdə yaratmaq istədiyi istiqamətlərdə, küçələrdə yolların həkk olması deyil. Bunun həm də özəlliyi ondadır ki, bu interaktiv xəritənin. Ora həmçinin bizim hər gün velosipeddən istifadə edən həvəskarların bizlə paylaşdığı marşrutların o xəritəyə çəkirik. Yəni, bir növ biz bu interaktiv xəritən yaratmaqla adi velosipeddə ilə nəqliyyat agentliyi arasında bir növ körpü yaradırıq. Yəni, bir növ kommunikasiya yaradırıq ki, gələcəkdə nəqliyyat agentliyi öz velosiped yolları çəkmək istəyəndə bu xəritəyə baxıb ən azı görəcək ki, bax, təkcə şəhərin mərkəzində yollar çəkilməsində, yəni əsas küçələr var, şəhərin mərkəzi olmasında, amma əsas küçələr hansından istifadə edir velosipedçilər və niyə orada çəkməyəsən?
Yəni bu məqsədlərdən də biri o idi. Yəni təkcə velosipedçilərin əhvalatları danışmaq yox, həmçinin velosipedçilərin adi velosipedçilərin öz töhfəsini onlara yardım etmək, öz töhfəsini versinlər və nəticədə öz velosipedlərin velosiped yolları çəksinlər. Bizim sloqanımız da elə idi ki, hər kəs öz yolunu çəksin. Bakı şəhəri artıq tıxaclar şəhəridir. Gün boyu şəhərdə hərəkət sıxlığı müşahidə olunur. Sizcə Bakıda velosiped yollarının olması nə qədər realdır? Bununla bağlı hansısa layihələr varmı? Təşəkkür edirəm sualınıza görə. Bilirsiniz, hələ 2019-cu ildə, 2019-2023-cü ili əhatə edən dövlət proqramı təsdiqlənmişdi və orada velosiped infrastrukturun inkişafına dair hətta müddəalar var idi. Bundan başqa, 2 il bundan qabaq Bakı Nəqliyyat Agentliyi Bakı şəhərində velosiped nəqliyyatı ilkin kompleks baş planı tərtib etmişdi və orada hətta Bakı şəhərində müəyyən istiqamətlərdə, əsas istiqamətlərdə, mərkəzi istiqamətlərdə velosiped yolları çəkiləcəyi hətta qeyd olunmuşdu. Yəni, bunlar təkcə öyrəşdiyimiz şəhəri mərkəzi deyil, bu həm də Nərmanov metrosu tərəfidir, Elmar Akademis metrosu tərəfidir, Böyük Şor park tərəfidir. Yəni, kifayət qədər şəhərin bir neçə istiqamətində bu velosiped yolları çəkiləcəyi ilə bağlı planlar səslənmişdir. Amma üstündən 2 il keçib, əfsuslar olsun ki, hələ keçinə yoxdur. Halbuki mənim şəxsi fikrimdir, halbuki hələ keçən il pandemiya başlayandan sonra və bu məhdudiyyətlər işə düşəndən sonra çox gözəl məqam idi velosiped yolları çəkməyə. Çünki gördüyünüz, bilirsiniz ki, hər gün insanlar işə gedib gələndə ictimai nəqliyyat və nəzərə alsaq ki, metro da fəaliyyət göstərməyində ictimai nəqliyyat həmişə dolu olur. Və əgər biz pandemiya ilə mübarizə aparırsa, pandemiyanın çalışırıq ki, insanlar arasında bir növ sosial məsafə olsun. Hər gün gördüyümüz avtobuslarda bu sıxlıq bunun əksini göstərir. Və velosiped yolları çəkilməsi ilə mən demirəm ki, mən iddia etmirəm ki, velosiped yolları çəkilsəydi o avtobuslar hamımız boşalacaqdır. Yox. Amma ən azı avtobusda olan vətəndaşların bir hissəsi o yolları görüb ki, velosiped həvəskarıdır, velosiped sürmək istəyir. Qərara gələrdi o velosiped yolları istifadə edib işinə gedib gəlməyə. Əslində, bu real idi. Sadəcə, əsuslar olsun, müvafiq qurum yubandı mənim fikrimcə. Amma yenə də hələ də gec deyil, hələ də gec deyil. Mən ötən il bu barədə bir yazı hazırladım, bir xarici media platformaların birində yerləşdirdik. Velosiped yolları çəkilməsi təkcə axı sağlam olmaq, sağlam ətraf mühit, təmiz hava demək deyil. Velosiped yolları çəkilməsi ümumiyyətlə velo hərəkatın inkişafı və infrastrukturun yaradılması indiki pandemiya dövründə həmçinin bizə imkan verəcək sosial məsafəmizi saxlayaq, bu pandemiya ilə bir növ mübarizəmizi aparaq, amma ondan da başqa bu gəlirli bir sahədir. Axı, bizim velosiped infrastrukturu yaradılsa bizdə, biz Avropada bu geniş yayılmış car sharing, velo sharing biz Bakıda tətbiq edə bilərik. Yəni, velosipedlərin ümumi istifadəsi hər bir metro çıxışının qabağında bir neçədən velosiped qoyulsa ki, hər kəs gəlib ondan istifadə eləsin, müvafiq pulu verib digər məkana özünü çatdırsın və orada velosipedi saxlasın. Və bu kimi üstünlülər çoxdur. Həmçinin nəzərə alaq ki, əfsuslar olsun, Bakı şəhəri ətraf mühit nöqtə nəzərdən, havanın çirklənməsi nöqtə nəzərdən Avropada, Avropa paytaxtları arasında ən axırıncı yerlərdən birini tutur. Yəni, hazırda rəsmi məlumatı görə Azərbaycan paytaxtında 1 milyondan çox maşın avtomobil qeydə alınıb. Yəni, bu böyük bir rəqəmdir Bakının yerləşdiyi sahə üçün və istənilən artıb ki, o rəqəmi azaltmağa, o sıxlığı azaltmağa mən fikirləşirəm, bu pozitiv bir addım olacaq, müsbət bir addım olacaq. Sadəcə bunun üçün bir iradə lazımdır və hesab edirəm, bunun üçün bir növ daha çox insanların bu barədə danışması, bu müzakirələri aparması və lazımdır ki, biz bu velosiped yolları axırda çəkə bilək. Ümid edirik ki, bu sahədə gələcəkdə müvafiq işlər görülər.
Biz artık daha bir verişimizin sonuna geldik. Ümid edirik ki, müzakirə etdiyimiz məsələlər gələcəkdə də davam etdiriləcək və daha faydalı işlər görürlər. Beləliklə, dəyərli izləyicilərimiz, haqqında danışdığımız məsələlər inanır ki, sizlər üçün də həm maraqlı, həm də faydalı olar. Əsas odur, özümüz təşəbbüs göstərək. Sağ olun, görüşənədək.